Yaxşı. Deməli, uşaqlar, hər birinizi bir daha yenə xoş gördük. Mövzumuz 11-ci sinif üçün çoxluqlardan sonra adi və onluq kəsrlər. Adi və onluq kəsrlər əksərən aşağı siniflərdən dəfələrlə təkrar keçirilir. Amma bu keçirilməsinə baxmayaraq biz yenə də bir dəfə də üzərindən təkrar davam edirik. Və bizim əslində öyrənəcəyimiz, belə deyim, çox da yeni bir qayda yoxdur. Düz çoxluqlarda kiçik bir qaydalar oldu, amma burada elə də çox ciddi dəyişikliklər olmayacaq. Əsasən bildiyimiz qaydalardır. Və bu bildiyimiz qaydalarda biz öyrənəcəyimiz nələr var? Adi və onluq kəsrlər ilk bu dərsimiz üçün adi kəsrlər hissəsinə toxunacağam. Onluq kəsrləri inşallah növbəti dərs davam edərik. Adi kəsrlər nə deyilir? Deyir ki, əgər A və B natural ədədlər olarsa, bax diqqət edin. Bəzən şagirdlər kəsr görür, istənilən bir kəsri adi kəsr kimi qəbul edir. Düzgün deyil. Misal, kəsr var 4/1, kəsr var -3/2. Normalda bunların hər ikisi kəsrlərdir, amma biri adi kəsrdir, biri isə başqa bir ədəddir. Buna biz rasional ədəd deyirik. Yəni, hər hansısa bir kəsrin sürəti və məxrəci natural ədəd olarsa biz buna adi kəsr deyirik. Digər hallarda adi kəsr deyil. Sonra, deyir ki, sürət məxrəc qeyd elədik, natural ədəd olarsa, bu şəkildə yazılan kəsrlərə adi kəsrlər deyilir. Bu, yuxarıda yazılan ədəd, yəni A hərfi adi kəsrin sürətidir, aşağıda yazılan isə kəsrin məxrəci sayılır. Sözsüz ki, buradakı xətt, yəni kəsr xətti bizə bölmə əməlini ifadə edir. Yəni, tutaq ki, A bölünsün B şəklində bir ifadə yazmaq istəyirəmsə, mən bunu həmçinin, yəni belə götürürsə, sinonim formada sürətdə A, məxrəcdə B şəklində yazıb göstərə bilərəm. Bu bir. Sonra, adi kəsrlərdə iki şərt var. Hər ikisi natural ədəd olduğuna görə sürət ya məxrəcdən böyükdür, ya bərabərdir, ya da kiçikdir. Əgər bizə verilən adi kəsrlərdə sürət məxrəcdən kiçik olarsa, belə kəsrlərə düzgün kəsrlər deyilir. Düzgün kəsrlər. Düzgün kəsrlərin qiyməti bütün hallarda vahiddən kiçikdir, sıfırdan böyükdür. Vahiddən kiçikdir, sıfırdan böyükdür. Və bunu unutmayaq. Yəni, istənilən bir adi kəsr görsən, bil ki, bu sıfırdan böyük bir ifadədir. Yox, əgər adi kəsrin sürəti məxrəcindən həm böyük və yaxud da bərabər şərtini ödəyərsə, belə adi kəsrlərə düzgün olmayan adi kəsrlər deyilir. Düzgün olmayan adi kəsrlərin qiyməti isə ən kiçik qiyməti 1-dir. Ala biləcək ən kiçik qiymət 1-dir. Düzgün olan adi kəsrlərdə 0 ilə 1 arasında hərəkət edir. 0-ı almır, 1-i almır. Yaxşı. Və sonsuz kiçilə bilir. Düzgün olmayan adi kəsrlərdə isə ən kiçik qiyməti var, 1. Bu nə zaman baş verir? Sürət ilə məxrəc eyni olduqda. Digər hallarda isə nə baş verir? Adi kəsrlərin qiyməti 1-dən böyük olur. Aydındır? Kəsrin əsas xəssəsi. Kəsrin əsas xəssəsi dediyimiz nədən ibarətdir? Bəzən kəsrlərin ixtisarını və s. bunların hamısını qarışdırırlar şahidlər. Belə deyil. Kəsrin əsas xəssəsi dediyimiz hissədə sürətini və məxrəcini hər hansısa bir natural ədədə qeyd edir. Natural ədədə vurduqda və yaxud böldükdə, amma bir məsələ var ki, sürətlə məxrəci hər ikisini eyni anda vurub bölməlisən. Yəni, sürətə vurdum, məxrəcə vurmadım, olmaz. Hər ikisini eyni anda vurduqda və yaxud da böldükdə alınan yeni kəsrin qiyməti dəyişmir heç vaxt. Yəni, tutaq ki, bu düz bucaqlıdır, yarıdan bölsəm 2 hissəyə ayrılır. 4 yerə bölüb ikisini götürsəm, yenə əvvəlki nəticəni almış olur. Yəni, qısaca sürət məxrəci eyni bir ədədə vurduqda və yaxud da böldükdə kəsrin qiyməti dəyişməz. Misal, 4/2. Sürət məxrəcinin hər ikisini 2-yə bölsək, 2/1. Bu iki ifadənin hər ikisinin cavabları eynidir. Burada qiymət dəyişikliyi baş vermir. Görüntü dəyişir, ədədlər dəyişir, amma cavab olaraq eynidir. Əgər kəsrin sürət məxrəcini vahiddən fərqli, baxın, diqqət edin, bəzən şahidlər ixtisar məsələlərində 1-ə bölünməni də ixtisar kimi düşünə bilir, amma bu yanlışdır. Adi kəsrlərdə sürət məxrəci 1-dən fərqli, yəni vahiddən, vahid dediyimiz bir ədədir. 1-dən fərqli bir natural ədədə böldükdə həmin kəsrlərin ixtisarı sayılır. Diqqət edək buna. Yəni, biraz əvvəl
apardığımız burada hesablama əməli bizə bölməni ifadə edir. Kəsirlərin müqayisəsi. Kəsirlərin müqayisəsində nəyə diqqət etmək lazımdır? Əgər məxrəclər bərabərsə, sürəti böyük olan kəsir böyük olur. Əgər kəsirlərin sürətləri bərabərsə, məxrəci kiçik olan kəsir böyük olur. Növbəti, sürət məxrəcləri müxtəlif olan kəsirləri müqayisə etmək üçün deyir. Əvvəl onları sürət məxrəclərini bərabərləşdirib sonra müqayisə etmək olar. Yəni, bundan əvvəlki işi qayda. Amma mən sizə qısaca bir şey deyim. Ən rahat yollardan biri çarpaz vurma üsulundan istifadə etməkdir. Misal, 4-də 3 ilə 5-də 2-ni, diqqət edin, sürət, məxrəc filan hamısı fərqlidir bir-birindən. Amma bunları müqayisə etmək üçün daha asan yollardan biri. Birincinin məxrəcini ikincinin sürətinə vurursan, 4-ü 2-yə vursaq, 8. İkincinin məxrəcini birincinin sürətinə vurursan, cavab 15. Doğrudur mu? 15 ilə 8-in müqayisəsində hansı böyükdür? 15. Demək ki, birinci kəsirimiz ikinci kəsirimizdən böyük olacaq. Yəni, bunu bu şəkildə də bütün növ kəsirləri tətbiq edə bilərsin. Əlavə, əgər kəsirlərin sürət ilə məxrəci arasındakı fərqlər eynidirsə, 5-dən 3 çıxsaq 2, 7-dən 5 2, 9-dan 7 2. Bütün hallarda fərqlər bərabərdirsə və bunlar düzgün olan adi kəsirdirsə, o zaman ədədlər, yəni verilən o 5, 3 rəqəmləri kiçik olanlar kəsirli olaraq kiçikdir, böyük olanlar böyükdür. Məsələn, bu 5 7-dən kiçikdir, 3 5-dən kiçikdir. O zaman bu kəsirin özü birinci kəsirin özü, ikinci kəsirdən kiçik olacaq. Amma düzgün olan kəsirlərdə. Yox, düzgün olmayan kəsirlərdə bu proses baş versə ki, ara fərqi eynidir, o zaman kiçik olanlar böyük olacaq. Məsələn, bunların müqayisəsində 3-də 5, 5-də 7-dən böyükdür. Səbəb, çünki düzgün olmayan kəsirdir. Növbəti, adi kəsirlər üzərində əməllər. Əməllər dediyimiz, diqqət edək, ən çox toplamadan, çıxmadan, vurma və bölmədən istifadə edirik. Qüvvət işlətmə daha sonra ehtiyac olacaq. Əgər kəsirlərin məxrəcləri eynidirsə, sürətləri toplayıb və yaxud çıxırıq, sürətdə yazırıq, məxrəci olduğu kimi saxlayırıq. Məsələn, 5-də 1 ilə 5-də 2-ni toplamaq istəsəm, məxrəc 5 olduğu kimi qalacaq, 1 ilə 2-ni toplayıram, nəticə 5-də 3. Çıxması da eyni qayda. Yox, əgər kəsirin sürət ilə məxrəci, məxrəcləri bir-birindən müxtəlif qiymətlər alarsa, misal 4-də 1 ilə 6-da 5-i toplamaq istəyirəm, bu zaman nə etmək lazımdır? Yəni, diqqət edək, bu kəsirləri toplayırkən, birinci diqqət edirik məxrəclərin əkobuna. Yaddan çıxarmayın. 1 məxrəclərin əkobu. Yaxşı, 4 ilə 6-ın əkobu necə tapılırdı? Daha sadə yolu var da mı? Bunlar necədədir? Ardıcıl gələn cüt ədədlərdir. Ardıcıl gələn cüt ədədlərdə, bəli, ardıcıl gələn cüt ədədlərdə əkobun tapılma qaydası hasilinin yarısıdır. Yəni, bunların əkobu 6 vur 4, 24, 2-yə bölsən 12. Bu şəkildə tapa bilərsən. Sadə vuruqları ayırma, ortaq vuruq falan götürmək, bunlar daha əlavə hesablamalardır. Vaxt itirmədən vurub 2-yə böldün, nəticə neçə aldın? 12. Sonra nə edəcəksən? Bizə verilən 12 ədədi hər birinə, məxrəcinə tək-tək bölünür. 12-ni 4-ə bölsək 3. 6-ya bölsək 2. Doğrudur mu? Sonra nə edirik? Tapdığımız ədədlərə uşaqlar tamamlayıcı vuruq deyilir. Yaddan çıxarmayaq. Tamamlayıcı vuruq. Düzdür, misallarda bizdən tələb eləmir bunun adı nədir. Amma qayda olaraq adını bilməyimizdə fayda var. Tapdığımız tamamlayıcı vuruqları sürətə və məxrəcə vururuq tək-tək. Sonra isə toplamadırsa toplamanı, çıxmadırsa çıxmanı yerinə yetiririk. 3-ü 1-ə vursaq 3, 4-ə vursaq 12, üzərinə əlavə edirik. 2-ni 2-yə vursaq 4, 6-ya vursaq 12. Artıq biz aldıq ki, məxrəci eyni olan kəsirlərin cəmi. Bunun qaydası da bundan əvvəlki qaydada izah etmişdik. Məxrəci olduğu kimi saxlayırıq, sürətləri isə toplayırıq. Doğru cavabımız 12-də 7 olur. Aydınmı? Keçək növbəti izaha. Hər bir natural ədədi məxrəci 1 olan kəsirlə əvəz etmək olar. Bax, diqqət edin. Hər bir natural ədədi, misal 4-dür. Məxrəci 1 olan kəsir şəklində yazmaq mümkündür. İstəsəniz bunların məxrəcini daha fərqli qiymətlər yaza bilərsən. Misal 3 yaza bilərsən, 3 yazdığın halda 4-ü 3-ə vurub sürətdə yazmaq lazımdır.
Bu səbəb nədir? Misal üçün 3 üstə əlavə edək 2-də 1. Əgər sənə belə bir toplama əməli qarşına çıxıbsa, burada kəsr şəklində hesablama aparmaq istəyirsənsə, 3-ün məxrəcinə 2 yazaraq, 3-ü 2-yə vursan 6 yazaraq 2-də 1 əlavə edə bilərsən. 2-də 6 ilə 2-də 1-i toplasaq, nəticə 2-də 7 alınır. Kəsr şəklində bu şəkildə yaza bilərsən. Və yaxud da qarşı qədər kimi yaza bilərsən, onun haqqında danışacaq. Məxrəclərin müxtəlif olan kəsirlərin toplanma çıxılması haqqında danışdıq. Bizdə deyək ki, əvvəlcə ortaq məxrəc gətiririk, qısaca əkobu tapırıq. Sonra isə, yəni biraz əvvəl izah etdiyimiz qaydadır. Həmin qaydalardan istifadə etmək lazımdır. Həm toplamasında, həm çıxmasında. Adi kəsirlərin vurulması, diqqət edək vurulmasında. Sadəcə sürətə, məxrəcə vurmaq kifayətdir. Sözsüz ki, ixtisar varsa, mümkünsə ixtisarı da apara bilərsiniz. Adi kəsirlərin bölünmə qaydası. Gəlin, vurulma qaydasına aid bir nümunə göstərək. 3-də 1 vurulsun 4-də 2. Sürəti bir-birinə vuracaqsınız, 1-i 2-yə vuracaqsınız, 2 eləyir, 4-ü 3-ə vuracaqsınız. Cavab 12. Adi kəsirlərin bölünməsində isə bölmə qaydası belədir. Birinci kəsir olduğu kimi qalır. İkinci kəsir sürət ilə məxrəci yerini dəyişir. Bölmə əməli vurma əməlinə çevrilir. Oldu. Birinci kəsir qalır, ikinci kəsir sürət məxrəci yeri dəyişir, bölmə əməli vurma əməlinə çevrilir. Misal 4-də 3 vurulsun 2-də 5. Daha doğrusu bölünsün 2-də 5. 4-də 3 olduğu kimi saxlayırıq, bölmə vurma ilə əvəz olundu. İkinci kəsirin isə sürət ilə məxrəci, yəni 2 ilə 5 bir-birini yerini dəyişir, əvəz edir. 5-də 2 olur. Sonra isə kəsirlərin vurulma qaydasına gəlirik. Sürəti sürətə vururuq, 3-ü 2-yə 6, 4-ü 5-ə 20. Yəni cavabımız 20-də 6 qiyməti nə olur? Aydınmı? Növbəti qarışıq ədəd. Qarışıq ədədlər nəyə deyilir? Adi kəsirin ki, iki növündən danışmışdıq. Biri düzgün olan, digəri düzgün olmayan. Həmin o düzgün olmayan kəsirin sürəti məxrəcindən böyük olan kəsirlər idi. Və o sürəti məxrəcindən böyük olan kəsirləri biz bölmə əməli kimi bölsək, tam bir də qalıq alınacaq. Misal 3-də 14. Düzgün olmayan adi kəsirdir. 14-ü 3-ə bölsəm, natamam qismət və qalıq alınacaq. Həmin alınan 14-ü 3-ə böləndə neçə dəfə natamam qismət alınır? 4, qalığımız 2. Həmin natamam qisməti qarşıda yazırıq. Kəsir xətt olduğu kimi qalır, məxrəc olduğu kimi qalır. Qalıq isə sürətdə yazılır və alınan bu yeni yazılış qarışıq ədəd adlanır. Yəni, qarışıq ədədlər tam və kəsr hissədən ibarət olur. Sən bunları toplama əməli kimi 4 plus 3-də 2 şəklində də parçalaya bilərsən. Tam və kəsr hissədən. Aydınmı? Sonra, dediyimiz kimi qarışıq ədədlər düzgün olmayan adi kəsirlərdən yaranır və düzgün olmayan adi kəsirlərdən yaranan qarışıq ədədi adi kəsirdən qarışıq ədədə necə çevirmək lazımdır göstərdik. Bölürük, tam hissəsinin qarşıda, qalıq sürətdə, məxrəci olduğu kimi. İndi bəs bizə qarışıq ədədin özü verərsə adi kəsir olmasını istəsə, o zaman nə edəcəm? Məxrəc olduğu kimi qalacaq, tam hissə məxrəcə vurulacaq, yəni 2-ni 3-ə, üzərinə sürət əlavə olunacaq, cəmi tapılıb sürətdə yazılacaq. Yəni 2-ni 3-ə vururuq 6, üzərinə 1 gəldi 7, sürətdə yazırıq. Məxrəcimiz isə olduğu kimi qalır. Sonra bunun haqqında izah edik. Qarşılıqlı tərs ədədlər, naturallər mövzusunda bu mövzuya toxunmuşduq. Qarşılıqlı tərs ədədlər hasili 1 olan ədədlər. Hansı ədədlər ki, bir-birinə vurursan, cavabı 1 alırsan, biz onlara qarşılıqlı tərs ədədlər deyirik. Adi kəsirlərin tərsi isə necə tapılır? Sürət ilə məxrəci yeri dəyişir. Bu qədər sadə. Misal, B-də A-nın tərsi A-da B. A-nın tərsi isə, burada məxrəcinə 1 düşünsək, bayaq bunun izahını vermişdik. Bunların sürət məxrəcin yerini dəyişirib 1 bölünsün A şəklində yazırıq. Ədədin hissəsinin və hissəsinə görə ədədin tapılması. Tərs ədədlər üçün qarışıq ədədlərə aid olan bir qayda deyim. Əgər sizə qarışıq ədəd versə, onun tərsini tələb eləsə, o zaman düzgün olmayan kəsrə çevirib sonra tərsini tapırsınız. Birbaşa tərsi tapılmır. Düzgün olmayan kəsrə çevirirsiniz. Misal, 2 tam 3-də 1-in bayaq göstərdi. 2 tam 3-də 1. Bunun tərsini tapmaq istəyirsənsə, əvvəl bunu düzgün olmayana çevirirsən 3-də 7-yə. Sonra 3-də 7-nin tərsini tapırsan 7-də 3 olur. Yəni bu ifadənin tərsi bu ifadədir. Amma bura gətirərək tapırsan. Birbaşa tapırsan. Ədədin hissəsinin tapılması. Misal, 20 ədədinin 4-də 1 hissəsini yazın. Yəni 4 yerə bölüb 1 hissəsini götürəcəm.
5'də 2 hissəsini tap. 5 yerə bölüb 2 hissəsini götürəcəm. Qısaca ədədin hissəsini tapmaq üçün sadəcə vurmaq lazımdır. Vurmaq. 20-ni 5'də 2'yə, 4'ü 3'də 1'ə və s. Yaxşı, bəs mən natural ədədi adi kəsrə necə vuracam? Kəsrlərin vurulmasını öyrəndik, amma natural ədədi vurmağı öyrənmədik. Misal, burada qeyd olunub, baxın. 30'un 6'da 5 hissəsini tapmaq lazımdır. Nə edəcəm? 30'u 6'da 5'ə vuracam. Necə vururam? Məxrəcinə bir dənə 1 əlavə edirəm. Olur 1'də 30. Düzümü? Sonra isə 1'də 30'u 6'da 5'ə vururam. Biz dedik ki, kəsrə vuranda sürətli sürətə, məxrəcə vurur. 30'u 5'ə vuracaqsınız, 150. Məxrəcdə 1'i 6'ya vuracaqsınız, 6. 150'ni 6'ya bölsəz, nəticə 25. Amma istəsəz, belə bir hesablama da mümkündür ki, kəsrin ixtisarını tətbiq edəsən. 30'u 6 yerə böləsən, mümkündür. 5 edir, 5'i 5'ə vurasan, 25. İkinci qayda hissəsinə görə ədədin tapılması. Əgər sizə hissəsi verilibsə, ədədin özünü tələb edirsə, o zaman verilən ədədi hissə göstərən qiymətə bölmək lazımdır. Bayaq vururduq, indi isə bölürük. Məsələn, 5'də 2 hissəsi 12 olan ədədir. Yəni biz hansı bir ədəd götürmüşük, onu 5 yerə bölüb ikisini götürmüşük, cavabımız 12 alınıb. Biz o həmin o məhsulu axtarıb, necə etməliyik? 12'ni 5'də 2'yə bölürük. Bölmə necədir? Naturalı adi kəsrə necə böləcəm? Yenə bayaq qeyd elədiyim kimi məxrəcinə 1 yaza bilərsiniz. Sonra kəsrin kəsrə bölünməsidir. Birinci kəsr olduğu kimi qalacaq 1'də 12. Bölmə vurma olacaq. 5'də 2 tərsi. 2'də 5 olacaq. Sonra 12'ni 5'ə vurub, 1'i 2'yə vurub bölə bilərsiniz və yaxud 12'ni 2 yerə bölüb 6 5'ə vura bilərsiniz və cavabı tapa bilərsiniz. Bir də ədədin hər hansısa bir ədədin, digər ədədin hansı hissəsi olduğunu tapmaq istəyirsən. Məsələn, 4 20'nin hansı hissəsidir? 5 yerə bölüb 1'ini götürəcəksən. 2 12 ədədin hansı hissəsidir? Bu tipli sualların cavabını tapa bilmək üçün birinci ədədi, ikinci ədədi sadəcə bölürsən. Diqqət edin, birinci ədədi, ikinci ədədi sadəcə bölürsən. 2 12'nin hansı hissəsidir? 2'ni 12'yə böləcək. Nəticə 6'da 1 hissəsidir. 3 15'in hansı hissəsidir? 3 15'ə böləcəm, 5'də 1 hissəsidir. Var mı bununla bağlı sualımız? Təşəkkür olunur. Kəsrlərlə bağlı dərsimizi inşallah növbətlər davam edəcək. Bugünkü dərsimiz buraya qədər. Hər hansı bir sualınız olarsa ünvanlamağı unutmayın.